Kitab tarixin canlı salnaməsi olub, keçmişdən gələcəyə qurulmuş körpüdür. İnsanın ən yaxın dostu, ən əsası isə bilik mənbəyidir. Amma təəssüflə qeyd olunmalıdır ki, son vaxtlar şimal bölgəsində gənclər arasında kitab oxumağa həvəs həddindən artıq azalıb. Bunun bir neçə səbəbi var. Belə ki, gənclər bildirir ki, ilk növbədə lazımı məlumatı internetdən tez və rahat əldə edirlər. Digər tərəfdən isə kitabxanalarda istədikləri kitabları tapmaqda çətinlik çəkirlər. Bu səbəbdən də kitaba deyil, informasiya kommunikasiya texnologiyalarına üst tuturlar. Həm vaxt baxımından, hər hansı bir kitabxanaya gedib istədiyimiz kitabı əldə eləmək üçün həm vaxt baxımından sərf eləmir, həm də istədiyimiz kitabı da tapa bilmirik çox vaxt. Onunla əlaqədar istədiyimiz hər hansı romanı, hekayəni hal-hazırda biz internetdən tapa bilirik. Yəni bir dəqiqə texnika dövrüdür, müasir dövrüdür. Düzdür, kitab oxumağa marağımız çoxdur. Yenə də deyirəm, amma vaxt baxımından, istədiyimiz kitabları tapmaq baxımından çox çətinliklərlə üzləşirik. Amma internetlə istədiyimiz romanı tez bir qısa bir müddətdə evimizin içində əldə edirik, oxuyuruq, bəhrələnirik. Bir dəqiqə hamı axtardığını internetdə tapır. Bir dəqiqə hər bir informasiyaya maraqlanmaq üçün internet ən yaxşı vasitədir. Yəni kitab almaq üçün gərək gəlməkdir, yol sərf eləməkdir, maddi imkandır. Bir dəqiqə internet hər şeyi həll edir. Mütəxəssislər isə hesab edir ki, heç bir vasitə kitabı əvəz edə bilməz, çünki kitabı oxumaq təkcə məlumat əldə etmək deyil, həm də istirahətdir. Kitabı tam əvəzləyə bilməz, kitabın özünün dəyəri var. Lakin onlar əlbət indiki hansı formada kitablardan istifadə edir, lakin bu kitabı açıb oxumağın, onu təkcə deməli, savadlanması üçün deyil, eyni zamanda istirahətdir, istədiyi müəyyən qeydləri apara bilir və bütün kitabların qırağında geniş yer buraxırlar. O mən elə çoxdan öyrənmişəm ki, o yan əlbəli forma üçün deyil, o oxucunun qeydlər götürməsi, öz fikirlərini artırması üçündür. Xatırladaq ki, məhz mütaliəyə maraq artırmaq məqsədi ilə Şimal rayonlarında mütəmadi olaraq mütaliə həftələri keçirilir. Bu kampaniya dövründə oxucular həm kitabxanaya üzv olmaqla istədikləri kitabı almaq, həm də açıq havada oxumaq imkanı əldə edirlər. Amma reallıq naminə qeyd etməliyik ki, bu tədbirlər də istənilən effekti vermir.